evin öz qanunları var. Və heç kəsin ixtiyarı yoxdur bu qanunları pozsun. Mən icazə vermərəm. Mən anası hardadır? Sən dərman işinə də məşğulsan? Nihatla nəyə danışırdınız? Ananın üstünə qışqırırsan sən! Oradadır! Mən sizə hər şeyi danışacağım. Bizi böyütmüşsünüz deyə bizim həyatımızla bağlı qərarları siz verməməlisiniz. Qan qohumları serialı bu axşam saat 21:00-də.